başıma taş düşmesin. Girat. Acay masam. Acay sınmoy. Acay oğlum benim. I have but one last wish. Maya pasit niye kuruspa. Menin ahırıncı arzum. Take me back to Lakshma. Verni minye Lakshmana. Məni Lakshmana qayıb geri qaytar. Mr. Gale. Cənab Gale. Mr. Peterson, Amerika Birləşmiş Ştatlarının səfirliyinə. Bla bla bla. Arxasını tərcümə eləmirəm, axı da yoxdur. Aha. Ubisoft Montreal Production. Aishwari Gail, 1968-2014. Hey! Pasport. Pasport. Pasportumuzu verək. Zəhrəmiz tökməsin. Tiha. Bir sakit ol. Mən danışacağım. Okey. В чем дело? Mən deyir, dəqiq zadaniya demişdim. Avtobus. Avtobusu saxlamaq. Amma sən debil, sən... Sən deyir, hər şeyin səhv etdin. Saxlamaq, atəş açmaq. Saxlamaq, atəş açmaq. Похоже. Bu sözlər bir-birinə oxşuyur, plana uyğun olmadı. Bağışla, nə dedin? Plana uyğun olmadı. Bəşət, kəndə şəhətə idət nə plana. Sənə deyir, sadə zadanə verdim, amma sən hər şeyin içində etdin. Aha. A, u mənə təbər batinki vse v krəvi. Deyir, ayəkkabım bütündür, təmiz qanın içindədir. Ладно, нет худа без добра. Хотите остались живы. Вставай. Я тоже сорвался. Эти глаза я узнаю из тысячи.
Mən 1000 nəfərin içindən bu gözləri tanıyaram. Maşin. Прости, я не так представлял себе нашу встречу. Бирмендир, bağışla, belə təsəvvür eləmirdim bizim görüşü. У нас делегация. Все заждались. Кстати, как тебя звать-то? Yer gəlmişsən, səni necə adlandıraq? Sən kimsən, hə? Мой дружочек. Sənin dostun. Он у тебя тихоня. Прекрасно. Мне так неудобно. Я планировала всё совсем не так. Но что поделаешь? Мен де һәр şey белә планлаштырмамышым, бер ама не ния. Кормиш обезьяна те. Кидонар дирсен. Кстати, о, не поддержишь? Ер gelmiş yani. Так, буквально секунду. Табилмерсен, табилерсен onu. Я хочу сделать şey фото eləmək istəyirəm. Вот отличный кадр. А, лай mükəmməl kadr. Класс. Mükəmməl. Не беспокойся, мальчик мой. Скоро всё забудется. Нас ждут великие дела. Значит, ты президент, а да, бизи бөйük işlər görürsən. Yəni çünki mən bütün işlərimi sənə görə təxirə salmışam. Biz ikimiz. Biz kongresi kayf eləyəcəyik. Should I stay, should I go? Okay. Başımızda kisə var. И передавай привет Эшли, когда поедешь домой. Эшли, салам. Надо сказать, у тебя тут весьма уютный уголок, Пол. Я ожидал больше цепей, стенаний, но... Думаю, где-то здесь есть темное местечко, где всего этого в избытке. Тебя выдает ухмылка в очередной раз, Деблер. Что? Həmin, necə deyim? Davay, snimi çortuq mişok s yevo başki. Tərcümə eləmiyim. Amma öz ifadəm kimi onu tərcümə edəmiyim. Daha maraqlı olur. Acay, mne zhal, что всё пошло так. Поверь, отнюдь не этого я хотел. Итак, ещё дубль. Знакомство. Аджай Гейл, наш дорогой гость. Пол, радушный хозяин. И это обезьянка. Как зовут, увы, не знаю. И, наконец, я, Пейганмин. Ты... И правда меня не помнишь? Твоя мать что, совсем никогда обо мне не говорила? Ну, исправим это. Пол, дай денег. Да, сколько нужно? Все? Спасибо. Да, так вот. Так, вот это. С улыбкой. Это ты. Это я. А я порой сомневаюсь. А твоя мать? С другой стороны, понимала меня лучше всех. Знала меня, как никто другой. Воспоминания. Последний раз я видел Ишвари лет 10 назад. Сказала, что любит. Женщины скажут тебе, что любят в тот же момент. Но мужчины не такие. Мужчины крепки задним умом. Только когда уже поздно. И когда твоя мать решила бежать в Штаты, прихватив и тебя, я винил только себя. А потом я понял, что я ни при чем. Нет. Все сраный золотой болт. Сучьи террористы разрушают все. Сиди! Тебя не учили, что слать смс-ки за едой неприлично? Посмотрим. Дай телефон. Ребятки, это... А, проверить? А, со мной Аджай Гейл. Ой, как мило. Аджай Гейл, мэнэм, бляди. Чумэй. И это смс. Кто уже зовет на помощь смс-ки? Надо было кричать. Сейчас мы с тобой над этим работаем. Ну же, зови. Давай, чалыр. Зови на помощь. Помогите. Жалкая попытка. Ну, зови. Помогите. Давай всерьез. Помогите. На помощь. Помогите. Послушай. Не. Друзья за тобой не придут. А ну, допросите его. Давай, он... Террористы. Ну, так, прошу, подожди меня здесь. Рекомендую рандом. Терпение, я скоро вернусь.
Юма, поболтаем. Юма, biraz çənənləyək. Okey. Anasını götürsün, anasının külün qabını götürsün. Okey, video. Səsim biraz xodun alaq ki səsimiz yaxşı eşidilsin, səsimiz düzəldək. Okey, bu belə video. Nastroyka kaçısı maksimum. Tekstur, o çoya tekstur lazımdır bizə maksimum. Okey. Bir də girək baxaq tekstura. Əla, super. Krepkos Deplor. Deplorun şey belə deyə də qalası. Aha. Desk 10569 kirat bu. Aha. O neydi o? Qalxaq. Что за херня? O nə səs? Darpanın səsidir, 100%. Darpanı orada söz almaq üçün mələdirlər. Kaset yazılmışdı, oraya özü qoya da bilmədi. Gedək. Mənzərənin qarşısına çıxaq sizə mən sözlərimi deyim. Qrafika teksturu maksimum eləmişəm ki, yəni hər şey görsənsin də, qəşəng görsənsin. Okey, bura gələk. Qaçdı bu. Daha da artırdım qrafikanı. Of, şimdi belə deyək, qrafika maksimumdan biraz aşağıdadır. Azmaz da. Orada pol maksimum demək olar. Nəysə. Keçək. Oyunun adı Far Cry 4. Ölkə Kanada'da, yəni oyun tərtib olub. Yəni həmin istehsalçı şirkətin ölkəsi Kanada'dır. Ubisoft şirkəti bildiyiniz Kanada'ya aiddir. Amma dünyanın çox yerində əlavə ofisləri var. Nəysə, yaşanan ölkə Kirat, Himalay dağlarının yamazları, ətəkləri, yüksəklikləridir, belə bir şey, Himalay dağlarının yaxınlığı. Yəni, bildiyimiz indiki Nepal ərazisi, Nepal yoxdur, Nepal dövlətinin bəzi bir hissəsidir Kirat. Okey, istehsalçı şirkət dediyim kimi Ubisoft Montreal, yayım hüququ yenidə özüdür, özündədir, Ubisoftdadır. İstimaliyyəşdən Ubisoft'un özüdür. Rejissor Alex Hutchinson. Bəziləriniz bu insanı tanıyır, bu rejissoru tanıyır. Məşhur rejissorlardan biridir. Və Patrick Mess, Cedric DiCella. Və proqramçı yenidən Cedric DiCella, David Chapot. Aktyor Jean Alexis Dion. Yazıcı Mark Thompson, Liku, Lucien Solvan. Bəstəkar Cliff Martins. Buraxılış tarixi 18 noyabr 2014-cü il. Janr, aksiyon, macera, birinci şəxs, atıcı və açıq dünya. Yaş həddi, necə deyim, bu düzdə ölüm səhnələri var, qan səhnələri var, amma yəni 18 plus demək olmazsa, biraz necə deyim, bunu haradasa 15 plus yazmaq olar. Okey. Oyun modu tək nəfərlik, çox nəfərlik və korporativ. Konsol personalini, yəni PlayStation 3 və PlayStation 4, Xbox 360 və bildiyiniz kimi Xbox var, ən axırında çıxan. İdarə etmədə klaviatura, oyunpad, yəni gamepad. Okey. Belə, gedək oyunumuza davam eləyək. Sujet haqqında da deyəcəm indi. Qısa bir sujet haqqı deyəcəm sizə. Haqqında məlumat verəcəm daha doğrusu. Bunlara ehtiyac yoxdur, bla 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 bla.
Bu çıkacağız var. Bize bir şey ne lazımdı? Aa. Pul lazım. Da bize pul, pul. Money. Zengi. Başka ne diyeyim? Ofiste pul lazım. Bla bla bla. Depliyorum kızıydı 100%. Bakın depliyorum kızına. Depliyorum kızına yaxşı bakın. Gördünüz depliyorum kızın. Vaxt gelecek depliyoru kaçırdığında o kızla danışacak. Yani bilin kimden danışır. Bu hissini hatırlayarsınız. Okey, çıxdıq buradan. Grafikamız əla. Aradan çıxırıq. Aradan çıxmağın vaxtıdır. Aha, deplor darpana konkret əziyyət verir. Tok verir də bədən. Deyirsən, mən əmin olmalıyam ki, sən başa düşdün ki, mən nə istəyirəm. Belə. Sən bilirsən, niyə? Sən? Bu niyə buradasın? İndi buradasın. Tok verir. Deplor, bağışlama, mən getməliyəm. Sən olsa sujet xəttində ölməlisən. Tak işte Так что, капитан сказал. Оу! Аджагил. Аджагил, а, меня. Я Сабал. Сабал. Из Золотого Пути. Золотой Йолдан. Мы друзья. Йолдан, я знал твоего отца. Мен сэнди, атан сан. Мы спасем тебя, сын Махан. Из сэнди хлас элэджи. А как же Дарпан? Махан-олу. Для нас сейчас главное вытащить тебя отсюда любой ценой. Сэнсэн, я сэнди. Дарпан бы понял. Дарпан бы пошел. Инди сэ едэк. Ne olursa olsun bizim için esas seni buradan çıkarmak, xilas eləmək. Aha. Блин, нас заметили. Всё. Туда, быстро. Biz bizlər burada olmalıyıq. Acar, qapı açılan kimi maşına qaçırsan, necə? Heç yerə baxmadan maksimumlarınızda sürətlə. Başa düşdün, hə, başa düşdüm. Okey, 1, 2, 3. Atışma başlayır. Давай, гетти, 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 гетти. Кашты, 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 кашты. Аллах, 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 Аллах. Машин сигнал еще гель, гельди, Аташ, гельди. Ой, гурдлар. Ай, мин, гинен, абала. Ой, филда бізден 100%. Кашнай. Давай, гетти, гетти. Контрол. Ох, яраландым, бой, яраландым. Автоматтан бір шей верді, а? Aa, Allah aşkına, hanım. Ver bir ay, ay geçen. Öldünüz. Geçen. Bravo. Pristreli их. Geçen. Осторожно. Okey. Haa. Bravo! Держись! Aaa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 a
خلي ما خلي كل ما يلي. Neyse, avariya düşdük, gözümüzü açırıq, yəqin üstündən yarım saat mı deyim, bir saat mı deyim, bilmirəm, neçə dəqiqəsi axıb keçib, vaxt müəyyən bir vaxt keçib, ayıldıq, bəlkə də bir dəqiqə keçib, bilmirəm. Acay, eşitirsən məni? Acay, gel, eşitirsən? Aha, telefon buradadır və qırılıb. Çat var ekranda. Ha, Priyom, eşitirəm. Slava Kiri. Şükür Gey, şükür, şükür bu sabahdır. Hardasan? Dermo. Bilmirəm. Водитель мёртв. Сюрприз ölüb. Так, слушай сюда. Погас. Где-то рядом должна быть вышка. Bu yaxınlarda hardasa bir güllə olmalıdır. Həmin gülləyə tərəf get. Bizə deyir burada gittik vışka. Okey, hardasa yaxınlarda güllə. Aa, gördüm gülləni. Güllə, de, oradadır güllə. Ora çıxmalıyıq, o çox hündürdədir. Getməliyik ora. Aha. Okey, bunu bildim.
Вильдин. Мы хотим только поговорить. Выходите же, ну. Билирам, билирам, там аж мог слышать. У меня мышь не проскочит. Ого. Салам. Бир хазыр. Ой, gördün məni. İstəməzdim belə olsun, gizli öldürmək istəyərdim, ama nəyəsə edib yox. Aha. Öl görək. Öldüm. Sən də gizli öldürmək istəyərdim, ama çox so sorry. Aha, görmədilər, bəxtim gəldi. Hadi kalk görək də, bəs. Sən də öldürdüm, sən də gizlini öldürmək istəyərdim, amma ebi yox. O qədər gizlini öldürəcəm ki, onu da bezəcəm. Aha, meyid görürəm qabaqda, nə meyididir? Aha, ceyran, cüyür, maral, nə demək? Onun dərsini götürək, ətini götürək. Okey, başa düşdüm sən də. İrəliyək. Aha, gə gizli öldürmüsəni, sən də gör. Oy, deyir, yaxınladır. Axtarır, gəl bura. 1-0. Sən də gəl bura. Necə idi? Öldürdüm. Qoşun gəldi bura. Gəl bura görək. Qənimət deyə nə bunlardan tapsam, fırlasam eləsəm. Hamısı qənimət. Okey. Yenə meyid orada qalır. O meyidi də götürək. Hamısı lazım olacaq. Qrafikada superdir, getdik irəli. Getdik. Hoppa. Qaq. Aha. Qəşək. Aha. Oradan nəsə
gidiyor göç. Uuuu. Geçen tullandık suya. Suya tullandı. Apteçka. Bu götür. Bütün Jopalılara kontrol ihtiyacımız olacak. Bunlarla silah, sursat. Lazımlı şeyler var. Şuradan okuşum. Okey. O vuşkaya çatmaqdan ötürü buradan keçməliyik. Aha, branjleti götürdük. Bıçağı götürdük. Qəşəng. Qəşəng. Qapa. Aha. Okey, o mən çoxdan eləmişəm. Bir hər şeyi təsbit etmək üçün kameranı götürsün əli və bir baxırsan. Səni arxadan götürək. Sənə bir dənə uğurlar. Belə eləyək də, ılıq üçün belə eləyək. Bak, belə eləyək. Mən niyə əziyyət çəkirəm ki? Bir dənə bəbri öldürə bilmişsi. 100 dənə güllə atdır. Aha, gördü məni. Yox, görmədi. Baxın, yaptım. Qəşəng, öldürdük. Bəbri də öldürüblər. 100 dənə keçib. Bəbrin üzə dərisini götürək lazımdır. Okey. Aha, 90. Aha, niyə bu? Aha, burdan. Pul ver, pul ver. Granat, qəşək. Pul ver, sən də pulu ver. Əsas pullardır. Pullara ehtiyacımız var. Aha, sən də buradasan. Səndən də axtaraq puldan zətdən nə bilmi? Nə uqodmu, nə olsa. Social uqodmu, nə olsa götürmək. Hop, şiir əlliyək. Okey, pullarımız gəlir. Super. Birdən piranya zadılarsan, özümüzü yiyib eləyərsiniz bəncə. Ona görə hər ihtimala qarşı səni öldürdüm. Ki, kim deyə sənə dirənə? Aha. Versin, versin, pulları nə qədər çox verir, o qədər yaxşı. Аджай, мальчик мой, ты занят? Ага. Я тебе не помешал? Чудесно. Ты превосходный слушатель. Знаешь, за крабовый рангун я не обижаюсь, о вкусах не спорят. Но тебя должно быть порадует, что мы казнили повара за профнепригодность и убили всю его семью. Поверь, в следующий раз все будет иначе. Обещаю, больше не влю похищать звезд странных кулинарных телешоу. Demək elə gedə-gedə o şey artıq sujet haqqında danışa bilərəm. Demək sujet deməli Himalay dağlarının yüksəklikləri, nə bilim vilayəti, nə bilim əyaləti, obşidə Himalay dağları, indiki bildiyiniz Nepal əyaləti, Nepal dövləti, üzr istəyirəm. Nepal dövləti
Kral öldürülür, kralın yerinə. Bu gördüğünüz maşinlik keçir. Bu maşinlikdə Peyğəmbərin maşinlikin konkret biri olur. Konkret maşinlikin biri olur. Kralın yerinə ki saxta elə bir özünü şey eləyir də, hökmdar eləyir saxta. Prezident eləyir, ölkənin başçısı eləyir saxtakarlığına. Kralın ordusundan. Yəni indiki oynadığımız baş rolda oynadığımız Acay Gelin atası Mohan Gale bu peyğəmbərin zülmünə qarşı çıxır və qızıl Golden Pass, Zolotoy Put, yəni qızıl yol, qızıl cığır adlı bir şey yaradır. Nə deyirlər ona? Nə yaradılar? Bir partiya yaradır. Qızıl yol adlı bir partiya yaradır. Oy, keçdi. Okay. Və illərlə mücadilə aparır. Bu qızıl yol bu kralın peyğəmbərin zülmünə qarşı illərlə mücadilə aparır. Okay. Mücadilə aparır və günlərin bir günü müəmmalı şəkildə ölür. Gəl bura. Günlərin bir günü müəmmalı şəkildə ölür bilinmədən və onun həyat yoldaşı Aishvara və Aishvara onu götürür həmin indiki başlığımızı. Aha. Məmmalı şəkildə ölür. Qapı. Uf, əsəbimdən partlayıram. Çəkiliş aparıram, ay Allah! Özür istəyirəm, emosiyalarıma hakim ola bilmirəm. Məmmalı şəkildə ölür və onun yoldaşı, həyat yoldaşı Aishvara və oğlu Arjan gəlir. Aishvara oğlunu götürür, gedir Amerika Birləşmiş Ştatlarına, orada qalmağa onun ölümündən sonra. Və illər keçir, anası yataqda olarkən Acay deyir ki, Acay oğlum, atam bəs məni take me to Lakshman, məni Lakshmana apar. Lakshman da hələ ki bilinmir, əslində mən bilirəm, Lakshman onu dediyinə görə indi Sabal ona Acay deyəcək ki, Lakshman bir yəqin ki xıram zatdır. Hadi öldüm. Öldüm bülət! Zibil. Üzür istəyirəm. Bütün oyunu bərbad olur da mənə nəsə deyəndə. Hanı keçilər? Öldürdüm keçiləri. Keçilər də yoxa çıxdı. Heç bilmirəm öldürdüm, öldürmədim. Zigatovlinə girək nəyimiz var burada. Artırdıq 5000 elədik. Və 250000 elə, 100000-dən 250000 elədik pulu. Progress kolleksiya. Yox, heç nə olmur, hər şey yerində. Okay. Aha, yəni acayədir ki, mənim Acayın da əlində anasının külü var da, yəni o qabın içində, saxsı qabın içində nədirsə, anasının külü var, onu Lakşmana aparmalıdır. Obşudan, yəni Acay da gəlir qızıl yola, aha səni gördüm. Qızıl yola qoşulur, başlayacaq qoşulmağa, Peyğəmbərin zülmünə qarşı irəliləyəcək. Ta ki Peyğəmbəri taxtdan, kraliyyətdən düşürdənə qədər. Mışqan soldan qalxır, sağdan düşür aşağı, soldan qalxır, siçanın sol düyümün. Okey, qalxaq. Of, emosiyalarıma hakim olmadığıma görə sizdən üzr istəyirəm. Deyir, necə də... Sın Mahanın oğlunu görməyə necə də şadan, necə deyir, mənim üçün fəxirdir. Oy, mənzərə. Konkret.
Сиги. Графика. Каш. Вау! О, конкретный мусиги с тюклерами без бизнеса, да, сумеем эшлер. Текстуры полно элемшин. Киэнни, хэр шей. Гёрсэн. Ага, келдик. А, келдик. Почему вы мне помогаете? Ты сын Махана Гейла. Может, ты и не знаешь, но в Тирате его почитают многие. Особенно в Золотом Пути. Неужели эти парни ищут меня? Бэйган Мин хочет вернуть тебя любой ценой. Проклятие. Люди Бэйгана выследили нас. Появится в любой момент. Тюр харалар, дэмэймэн. Дэплюрн. Бу вышка яйгин ки. Ахтынзы олмағымыз бу вышкада. Öl çörek! Neydi şeydi o. Dar çıkını. Vay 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 vay. Ay! Geldi. Böyle. Qar çıxını geldi. Qar çıxınına düşdük. Qar təmizləyirik, çıxırıq. Yəqin ki arxamıza gələcəklər. Ты крепкий орешек. Все нормально, да? Кашань. Birinci bölümün sonu. Özünüzə yaxşı baxın, videolarımı bəyənin, kanalıma abunə olun. Allah amanında.